Ali Ali Ya Baladi Ali Ali Ya Baladi Əziz qardaşımın sözü düşməsin, lisə gəlmə rozəsin deyim, sonra bahəm ağlayaq. Dedi baba icazə ver, mənə gedim, bunları məndən də yaxşı bilirsən. Ağa buyurdu, bala yolub xeymədə anon bacın gözlür, bir əvvəl ged anonla vida elə. Deyilər yollandı Leyla'nın xeyməsinə İki kəlmə rozan bu olsun Dedi Əli Almaram Yusifi Hərçənd onu dünya bəyənib bala Almaram Yusifi, hər çənd onu dünya bəyənib, Hüsn-i məhşur idi, Sidq ilə Züleyxa bəyənib. Bala, o Züleyxa bəyənəndi, Əli səni Zəhra bəyənib. Bala, səni Zəhra bəyənib. Bir tüküm versəm əgər Yusifə məğmunəm Əli Bunları dedi, gör nə qədər həyalı bir xanım idi, gör nə qədər ədəbli bir xanım idi Xeymənin qabağında bunları dedim, gördü kənardan imam baxır, dilaltı dedi Əli, əgər imkanı olsa xeymiyə gir yine, babam baxır, mən səndən vida eləmək istirəm, ay babam. Ondan sonra qolları saydı, saldı Əli Əkbərin boynuna, Əli, Əli anına bala, 18 ilin xatirinə səndən xaişim var bala. Bu gecə inşallah cəbanlarımızı da yad eləyək, onlara da gözəl ağlayaq. Əli 18 ilin xatirinə mənim sözümü yerə salma bala, anacan sözün nədir? Dedi Əli, bir qədəm götür yerginə, bir sənə baxın bala. Gördülər Əli Əkbər qədəm attıqca arxadan yana-yana səslədi Əli uca boyu var nənə qurban ay bala Səs verən ya Hüseyin Ax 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 Dolanım Şuza ey Qollara qurban Çağıranlar Qurban olum sizin eşq üzə Qurban olum Cavanlığıza qurban olum sizin Bilirəm havanın şəraitin Bu mənbərə and olsun Əli Əkbər ağan canına and olsun Mən bilirəm havanın şəraitin İstidir Qunaqlar da gəlir Yer də yerimizə Bir az məhəbbət ölün, bir az qabağa Gələ bilirsinizsə gəlin Əli Əkbərə xatir Bilirəm istidir Amma nə qədər isti ola Xeymələrin istisindən ola bilməz artıq Təhvil verə bildik Gözüm üstə hacı Oturram başıva dolanlar Biləhsə əllər və qurban olun Bu gecə mən ürəyim istəyir ki Şəhidlərimizin qoruğu bizə duası olsun Mən sənə oxuyacam Əgər eləyə bilsə o xidmətlərdən bir işıqların birin yandısınlar Mən görə bilim inşallah Mən sizə söz verirəm ki bu gecə Yaxşı göz yaşalacam səndən Allah sənə göz yaşı əlündən almasın inşallah
Əh, yaxşıdır. Yaxşıdır. Bir məhəbbət elə qəbul edəcəm. Bir dənə Əli Əkbər ağanın gözəl qəbrinə, bilirsən də Əli Əkbər ağanın qəbri, rəhmətli Münzəvi deyər ki, şair olub. Ömründə Kərbəla qismət olmadı ona. Dedi ki, gedənlərə qayıtdı, dedi ki, şayətdə mən öləm, gedəsiz Kərbəlayəsiz. Bu nökərin sizə bir ərzi halı var. Payini pada çox dayanmayın, tez keçin. Mənə ki, Kərbəla qismət olmadı, amma gedənlər, gedisiz ağanın qəbrini ziyarət eləməkliyə, çalışın payini pada, İmam Hüseyn ağanın əyaqları altında çox dayanmayın, ziyarət elə düz keçin. Niyə? Buna bax, heysən Allah. Şayətdə mən öləm, gedəsiz Kərbəlayəsiz, bu nökərin sizə bir ərzi halı var. Payini payda çox dayanmayın, tez keçin, niyə? Nə çünki əyəquz altında cavab var, yaralı var. Əli Əkbərin cənazəsi İmam Hüseyn ağanın əyəqları altında dəfn olunub. Bura bir diqqət edin, ha, orada Əli Əkbərin qəbri var. Allah sənə Əli Əkbər ağanın qəbrini nəsib eləsin inşallah. Bir dənə ucalı, nə qədər eşqin var, bir ali səlavat. İcazəm var, mən bir pildə yuxarıda oturum. Allah şahidi, mən bu ədəbsizlik eləməzdim burada oturum, amma əziz qardaşım buyurdu ki, görmək istəyirəm inşallah, ona görə oxuyacam Allahın üzünə. Dolanın baş üzə ey, qollara qurban çağıran ayar. Əvvəl dəfə oxuyuram bu şeiri, bax. Dolanım havuza deyirəm ha, dolanım baş üzə ey, qollara qurban çağıranlar. İki əlli o düşən əllər ilə sinə vuranlar. Ağamın adı gələndə dizi üstə oturanlar. Heç kəsə açmıyun əl, heç kəsə açmıyun əl, ol kəsilən əllərə xatir. Bu gecə yaratacaq müşkülüzü Əkbərə qadir. Ay cavanlar, bilmirəm burada nə qədər cavan var. Hamıza qurban olum, hansı Yusifdir vəcahətdə gəlib Əkbərə bənzər, gözü hansı gözəlin ol nəbəbi gözlərə bənzər. Xəlqi də xulqi də bir mislidir Peyğəmbərə bənzər. Heyf ola, heyf ola şəmi kimi zülm otuna yandı vücudin. İrbən irban yox, gör necə doğrandı vücudin. İnanmısınız mı? Əziz qardaşımdan sual eləyin, gidin məqdərləri oxuyun. Ərəbdə belə gəlir, irbən irba. Yəni nə? Yəni nə? Doğradılar Əli Əkbərin cənazəsini. Doğramaq ağlıya nə gəlir? Elə odur ya, doğramaq babıdır. Bax, cənazəni doğradılar. Ah! Bir dənə də söz deyəcəm. İmam Hüseynin barəsində deyirlər, qət eylədilər. Amma Əli Əkbəri doğradılar, irbən irbən. Bilirsən niyə bunu deyirlər? Mən bir yerdə eşitmişəm, bir yerdə oxumuşam. Əli Əkbər öləndə İmam Hüseyn də sağ idi, Əbəlfəz də sağ idi. Cəsarətləri yox idi. Amma vırıb qaçırdılar. Amma İmam Hüseyn də ki, hamı gedmişdi, rahat şəkildə işlərini gördülər. Fərqi budur, irbənlə qətənin fərqi budur. Bax, irbən irban yox. Gör necə doğrandı vücudu. Birbaşa gəldim Roziyə, ravi nəql eyliri gördüm balanı. Yıxdılar atda, daşıştım mən rozələrdən. Əli Əkbər cəng elədi, Əli Əkbər cəng elədi. Ya Allah, necə cəng elədi, keçdim mən rozələrindən bir nəfərdi. Gördü o cavan bala atın üstündən yıxıldı yerə. Atasın səslədi peyğami səlami ilə o qurbayan. Bir də ərz eylədi cəddim məni sirab edməl ayan. Dərdi məndəm ata cəddim mənə daru gətiribdi. Gəl susuz ləblərə qurban sənə də su gətiribdi. Ay baba, yanaram Hüseyn.
Bilmirəm necə qəbul elədim bunu. Gördülər əli yaşbə, hələ yıxılmamışsa qaba qopunu da deyim mənim. Bunu da deyim mən sənə, əziz qardaşım birin dedi. Deyirlər əli yaşbə, cəng elədi, cəng elədi. Cəng eləyəndən sonra gördülər qaydır xeymələrə. Hamı öz özündə dedilər, yaqın qoxdu. Yaqın qoxdu qaydır. Gördülər yox, heç qorxana oxşamadı. Gəldi dayandı atasının qabağında. Dedi ya əbədi, əl ətəşi qəd qətələni. Baba susuzluq məni belə öldürdü baba. Belə yorulmuşam, yorulmuşam. Uca dinar Hüseyin. Hay, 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 hay. Qurban olum sənə. İndi gözün qabağına gətirdin yenə. Dedi baba susuzluq məni öldürdü. Baba susuz, baba susuz. Sirehin ağırlığı bir yanına, xəncərin hər nə vurublar bədəninə, yara vurublar. Dedi baba əl ətəşü qət qətələni, susuzluq məni öldürür baba. Dedi baba elə susamışam. Buyurdu əziz qardaşım. İmam Hüseyin, Allah heç bir üzü əhliyə yal yanında, bala yanında qəcalət deyiləməsin. Ağam baxdı, deyə bilmədi ki, mənim suyum yoxdur, bala. Dedi, yaxın gəl, oğlum gəl. Deyirlər, mübarək dilim qoydu əliyə. Dilim qoyanda, gördü elə bu, bundan da sürdü. Dedi, balam canı suyum yoxdur. Amma əli, mən sənə bir söz deyim, bala. Az da səbr ilə anam Fatimə əlində su səni gözləyir, bala. Az da səbr ilə, az da səbr ilə. Az da səbr elə. Qardaşım buyurdu ki, bu günləri. Böyle neçə gündür var ha, burada şəhid dədəsi də var, şəhid anası da var. Onların əyaqlarına qurban olaram, onların yanan ürəklərinə qurban olaram. Əli Əkbərin rozasında yaxşı yarla. Şun Əli Əkbərin yarası sağalmayan yara. Bir nəfər yatdı yuxuda İmam Hüseyni gördü. Bəxtəvər görənlərin başına. Xudaya bir dəfə heç olmasa yuxuda biz ağamızı qismət elə. Bir nəfər yatdı İmam Hüseyni yuxuda gördü. Deyir gördüm ki ağam elə gözəldi. Dedim ağa axı mən eşitmişəm sənin bədənində 4000-də yaradan çox əziyyət vurublar, 4000-dən çox yara vurublar. Dedi, elə düz eşidirsən. Dedi, ağa, amma yara görmürəm. Dedi, siz hər ağlayanda mənim bir dənə yarama məlhəm olur, sağalır. Sizin göz yaşlarınız mənim yaramın məlhəmidir. Baxdım, gördüm, doğrudan da belədir. Amma diqqətlə eləyəndə gördüm, ürəyinin başında bir dənə yara var. Dedim, ağa, o yara mənədir. Dedi, heç bu sağalmayacaq, o əli əkbər. O Əli Əkbərin yarasıdır, o sağalmayacaq. O sağalmayacaq. Rabi nəql eylir, gördüm balanı yıxdılar atdan. Əli Əkbər yığılanda elə yana yana səslədi baba, amandı baba. İmkanım var baba, köməyə gəl ay baba, bilə adamsız amay baba. Gəldim oğlaya, baş üzrə dedi, ey tazə cavanim. Mən necə oxuyayım sənə? Mən tanımıram ha, amma bilirəm burada var, səsimi eşidirlər, onlar yaxşı qulaq assınlar, o şəhid dədələri yaxşı, burada bax fərq üz bilinir ha, İmam Hüseynlə sizin fərq üz bilinir, heç bir üz oğlanlar üçün cənazəsinin üstünə gedə bilmədiniz, çünki qoymadılar, bu xalq sizi qoymadı, cavanlar verdi özlərin qabağa, siz rahat əyləşdiniz, gördünüz ki oğlanlar üçün cənazəsi gəlir, hamı iftiharla, fəxirlə, şuarla gəlirlər qabağıza. İmam Hüseynlə Fərqüz burada bilinir, amma İmam Hüseyn özü sürünə sürünə getdi Əli Əkbərin yanına. Gəldim oğlaya başı üstə dedi, ey tazə cavanim. Əcəba sudə yatıbsan, oyan ey rahəti canim, ay bala. Oğul dədünə vay bala, dur əyaqə, quna quna vay bala.
qanlı bağrım kimi düşmən ürəci qanla doluydu. Bala səndən sonra dünya başına küllər olaydı ay bala. Oğul, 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 oğul. Bala səndən sonra dünya başına küllər olaydı. Yeddi dəfə əvvələdi, səslədi, ol rükni vilayət. Bir də deyəcəm bunu, mən ölüm yaxşı qulağa. Yəni nə? Yeddi dəfə ya vələdi, səslədi, ol rükni vilayət. Deyilər gəldi, dayandı Əli Əkbərin doğrana cənazəsinin yanında. Qurban olum sənə, ya Əba Əbdillah, yanan ürəvə qurban olam. Öz özündə elə bildi oğlu hələ həyatdadır, yaşayır Əli Əkbər. Yeddi dəfə səslədi, Əli, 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 ay bala. Yeddi dəfə səslədi, Əli. Ali, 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 gördü baladan səs gəlmir, əyildi torpağı götürdü töşünü başına, dedi Ali səndən sonra bu dünyanın başına çıl olsun ay bala. Hələ bir dənə də söz dedi ya, ürək toxtamadı, üzün dolandırdı Ömər sədə tərəf, dedi Allah sənin ürəvi yandırsın, niyə mənim ürəvi yandırdı? Uca dinən ya Hüseyin, hay aman, hay aman, hay aman, hay aman, tabından bilə. Təbəkkəl tüvələlləh. Qo birini də oxuyayım bununla. Bununla bir dənə də oxuyacam inşallah, bax. Ah, ah, ah. Halinə yanmadı heç kəs dayanıb baxdı cəmaət. Halinə yanmadı heç kəs dayanıb baxdı cəmaət. Bu var, bu sözüm var, bu sözüm bir dünya rozədir. Halinə yanmadı. Halına yanmadı, heç kəs dayanıb baxdı cəmaət. Elə bil təfil verə bilmədim sözü sənə. Elə bil verə bilmədim sözü sənə. Halinə yanmadı, heç kəs dayanıb baxdı cəmaət. Oğlu ölənin qoluna girməsən yıxılar yerə. Oğlu ölənin yanında olmasın başını itirər yıxılar yerə. İnanmısınız? İnanmısınız? Allah üzünüzdən rəğ eləsin. Bu şəhid dədələrindən soruşun, şəhid analarından soruşun. Onların əgər bir nəfər yanında olması başını itirər. Çünki hər nəyin verdi də o. Hər nəyin verdi. Ürək, İmam Hüseyn dedi, Əli, ürəyimin bəndiydi. Sən qırdılar o ürəyimin bəndi. Axı sən görüb, sən gör, mən görmüşəm. Bir şəhid anası vardı, mənə dedi, hacıdan mən bundan sonra gülməyəcəm. Üzümün gülüşünü oğluma apardı mən. Da bundan sonra da məni çəkən görən olsun gülən. Hər hədə söz deyir, ha. Bunlar sənə qəribə, bunlar sənə oyun oyuncaq gəlməsin. Mən deyirəm də şəhid dədəsi ilə İmam Hüseyn arasında gör nə qədər fərqi var. Amma onlar yaxşı ağlayacaq, onların ağlamağı fərq eləyəcək. Keçən də rozəsində dedim, bax, halinə yanmadı heç kəs. Dayanıb baxdı cəmaət, deyim, ya dayanıb güldü cəmaət, hansın desəm eyni ibarətdir, fərq eləməz. Deyilər, gülürdülər, əl çalırdılar. Dünya niyə xərab olmadı onda? Niyə dünyanın başına kül dökülmədi? Niyə yanmadı bu dünya? Peyğəmbər balasının oğlunu öldürüblər, hələ əl də çalırlar, gülürlər. Əyildi belə, deyirlər əyildi, belə diz üstə əyildi Əli Əkbərin cənazəsində. Dedi Əli, düşməni mənə güldürmə, bala, nə olar, dur əyə gedir. Hey elə balası ilə danışır, balası ilə danışır. Bax, halına yanmadı heç kəs, dayanıb baxdı cəmaət, bax. Gördülər xeymədən ahilə gəlir bir xanım öyrət.
E başmadını. Gördüler xeymədə bir xanımdı, əyaq yalı qaça qaça gəlir Hüseyin sənə baçın qurban ay qardaş, ay qardaş. Səs verir Hüseyin, ayəman, ayəman, ayəman. Gör bu xanım nə qədər qeyrətli xanım idi. Xanım Zeynəbin iki dənə oğlu Kərbəlada öldürdülər, cənazəsi gələndə çıxmadı. Dedilər xanım oğlanları gəlib, dedi çıxmaram qurban olsun qardaşıma. Hüseyin baxa-baxa mən bala cənazəsinə çıxdım, çıxmaram. Çıxmadı. Allahın dostu çıxmadı, iki dənə oğlunu öldürdülər. Dedilər xanım oğlanlarımın cənazəsi gəlib. Çox çətindir ya ana oğlun qarşılığa. Mən bədbəxt, mən üzü qara, mən bilmirəm ki, mən bunları çox görmüşəm, ya Allahın dostum. Əvvəl şəhid gələndə, öz rayonumuzdan şəhid gələndə millət qaynayırdı. Gəldim, dayandım, dedim mənə bir dənə bunun anasını görsədəndə, haradadır bunun anası? Dedilər, hacı, anası hələ bilmir, heç də bilmir. Dedim kaş, kaş, Allah bir dənə onun anasına səbir verə. Çox çətindir. Oğul cənazəsi gələ, ana çıxa qabağa. Xanım Zeynəbə dedi, dedilər xanım oğlanların gəlib. Dedi, ey bilənməz, qardaşım Hüseyin baxın, ey, o baxa-baxa mən bala qabağına çıxım. Yox, çıxmadı. Amma Əli Əkbərdə nə çıxmadı, qaça-qaça meydana gəldi. Gördülər xanım Zeynəbə yaxyalı qaça-qaca gəlir. Gəldi, dayandı, dedi, Hüseyin, dur əyağa, düşməni özümə, güldürmə, qardaş. Rozan budur ya, dedi, bacı, dedi, baxma, bacı can, Əkbərimin yarəsi çoxdur, çağır Əbbasımı gəlsin, balamın sağ yeri yoxdur, ay bacı, ay bacı. Səs verir Hüseyin, ayaman, ayaman, ah, ah, ayaman. Qurban olum sizin də ruhu üzə, ay canından qanından keçən cavanlar. Ay bəxti qarələr, nə oldu? Da mənim bəsimdir. Xudaya, mənim qəbrimin əvvəl gecəsi babaların göz yaşına verdiyin savabı mənim qəbrimdə yetir mənə, dünya və ahirət bəsimdir. İmam Əli Əkbər Ağan canından dursan. Sən o bir rüya göz yaşına mənim cavan ömrüm qurban olsun. Sən nə qədər aşıqsan. Bax, bacı qardaş qalıblar bir dənə cənazənin üstündə. Bir xanım Zeynəbdir, bir də İmam Hüseyin. Qalıblar avara. İmam Hüseyin əlin qoydu qulağına çağırdı. Qasim, o, Cəfər, hayatdasız, gəlin balam yaparım xeymələrə. Gəldilər, hamısı gəldi. Bir dənə əba sərdilər. Əba, bunlar nağıldır, kişi nağıldır. And ola bu məhərrəm ayına nağıldır bunlar. Bunlar olub, kişi, əqidü, kamil ilə. İmam Hüseyin çiynindən əbasını çıxartdı sərdi yerə. Dedi, balanın o tükətkə bədənin yuğun əbayə. Yığdılar əbayə. Hə, indi bu əbanı aparmaq lazımdır ya. Hərəsi bir tərəfindən yapışdı. Qasim, cavanlar yapışdılar. Əbəlfəz belə baxır. Ağa, sən də kömək elə, dedi, yox, siz apar. Mən də girim bu oğlu ölən dədənin qolda. Yapışdı İmam Hüseynin qolundan. Dedim də, oğlu öləni bıraxsın əgər yıxılar yerə. Oğlu ölənin gərə yanında olasan. Girdi qoluna, dedi ağa sənə qurban olum, başı dişdi, hələ mən ölməmişəm, düşməni güldürmə özümə. Gördü ağlayır, dedi Allah sənə səbir verdi. Hə, Rozan budur. Gəldi xeymələrə də bundan sonra 5 dəqiqə. Bundan bir yana Rozamın səbabı sizə hədiyyə olsun, ey canından keçən şəhidlər. Ay şəhid analar, ay şəhid dədələr, sizə də qurban olun. Bundan bir yana sizə ağlayacaq, sizin qurbanlar ucaq ağlayacaq. Ya Allah, cənazə gəldi xeymələrə. Ya Allah, ya Allah, ay, ay çaban ölümü görənlər, ay çaban dağ gürən kişilər, xanımlar. Allah heç bir dədənin, heç bir ananın ürəyinə çaban oğul dağı vurma günlər.
Xudaya ad verirəm səniyər Əkbərin doğrana cənazəsinə Brozaların sababin hədiyə eləyir Allah ruhundan Şəhidlərimizin ruhinə bizdən qəbul elə Cənazə gəldi xeymələrə Bir dənə roza soğuk yazan, baba bir dənə. Şəhid anaları bunu çox eşidirlər, çox sevərlər. Dəfələrlə məclislərdə olanı mənə deyirlər, hacı o beyti yaxşı oxu cinə. Ayaman, cənazə gəldi xeymələrə. Qoydular cənazəni xeymələrin qabağında, qiyamət ondan sonra başladı. İmam Hüseyin xanım Zeynəbə dedi, bacı, nə qədər xanımlar var, hamısı çağır gəlsinlər. Hamısın çağır gəlsinlər, mənim bu cavab balama yaxşı yavlasınlar. Hamı gəldi, bacıları gəldi, bibiləri gəldi, əmmələri, xalaları, anası gəldi. Hamı ağladı, hamı ağladı. Amma heç bir ağlamaq, ananın ağlamaq yanmaz. Ya Allah! Bilmirəm, ben neçəyim, 4 ildir ya yox, 4 ildir keçir şəhadətlərindən. Amma bəzi şəhidlər var. Görmüşəm anaları indi dağlır, gecə dağlır, gündüz dağlır. Gün batanda görsə gözləri qalıb yolda, hələ də inanmır, hələ də bilə bağır. Allah balam gələr, oğlum gələr. Gördülər xanımdı, sürünə sürünə gəldi, Əli Əkbərin anası yana yana səslədi. Əli ananın arzuları Cidden oğul bilmelidir. Benim axıncı rozamdır ya bu da, bundan sonra okumayacağım. O kadar şirin rozadır bu, her şehit meclisinde olmuşam, bunu benden isteyebilir. Hacı onu oku cinan. Ali ananın arzuları cidden oğul bilmelidir. İnanmışsınız gidin haber alın. Ananın işi budur, gece de gündüz de balıya arzu eliyar. Allah balamın toyun mənə qismət eləyir. Balamın xoşunu mənə qismət eləyir. Hə, ana bununla eləyər də ya, yox. Amma yanan ürəklər üzə qurban olum. Ay, şəhid analar ya, şəhid dədələr. Bəzilər üçün ürəklərində o arzular yalan oldu, yalan oldu. Ananın arzularım cidden oğul bilməlidir. Bəzisi ağlamalı, bəziləri külməlidir. Nə biləydim ki, bala bu yaşında ölməlidir, ölməlidir. Uca dinən ya Hüseyn, uca, uca. Ya Hüseyin Kim vurdu seni Baş ve xan Zer gözen oğlum Hem hoş bakın, böyle yakışırdı Sinsin sənə xəncər vuran ələn gözəl oğlum Oxuyacaq inşallah, oxuyaram. Ondan birini ver mənə. Oxuyacaq inşallah. Kim vurdu sənin başı və xəncər, gözəl oğlum, sınsın sənə xəncər vuran əllər. Gözəl oğlum, mən sinəmin üstündə süründüm, mən sinəmin üstündə süründüm sənə xatir. Aç gözlərimi, bax mənə sən də, mənə xatir. Əyləşdiğin yerdə. Bunu da hamımız eşidibsiz də, bu dillər əzbəri oldu. Hamımız eşidibsiz. Əyləşdiğin yerdə 2 bənd, 3 bənd, inşallah. Bir dənə salam verək o cavanlara. Salam verək. Ondan da sonra o axırıncı nohəni, inşallah elə onu mən oxumuşam. Bir də oxuyuram ki, Ey Hüseyn qurbanları, bizdən
salam olsun sizə. Onu oxuyacaq inşallah. Amma əyləşdiyin yerdə bu salamı da məndən al cinə. Dilim denən, birinci qulağa as, sonrasına vurarsan. Dilim denən həyam olum. Dilim denən həyam olum. De hüccətün tamam olum. Şəhidlərə salam olum. İgidlərə. İndi qulağa. Bunu dinən. Salam ola, salam ola. Əlvi qaldır. Salam ola, salam ola. Şəhidlərə, şəhidlərə. Salam ola, şəhidlərə. Allah sənin salamını qəbul eləsin onlar barəsində. Dilim denən həyam ola. De hüccətün tamam ola. Şəhidlərə, şəhidlərə salam ola. Şəhidlərə. Qulaq as, qulaq as. Töküldü cəbhələrdə qan. Şəriət oldu cavidan. Buyurdu sahibə zaman. Şəhidlərə salam ola. Salam ola. Maşallah, maşallah. Salam ola. Şəhidlərə, şəhidlərə salam ola. Yəqinin olsun ki, bu salamı səndən alırlar. Ha, bir də salam ola. Salam ola. Şəhidlərə, şəhidlərə. Bax, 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 bax. Yaralı çöldə qaldılar. El oldu ya, yox. Yara. Cəllabatda bir məclis dedim, Allah sallayıb olar mənim yadıma. Cəllabatda bir şəhidin məclisində bir dənə gördüm, bir bildim qazidir. Çünkisin çəkməkdən, bədənində olan yer bildim qazidir. Elə yana-yana ağlayırdı, elə yana-yana ağlayırdı. Mən roza oxuyanda qutardım rozamı, fatəm verdim. Yaxınlaşdı gəldi mənə. Dedi ki, hacı, gördüm toxtam, elə ağlayır. Dedim ki, qardaş, deyəsən sən. İştirakçı olmuşsan sən, dedi hacı, mən bu əllərimlə 7 dənə şəhidin gözüm bağlamışam. 7 dənə şəhidin gözüm bağlamışam bu əllərimlə. 7-si də mənim qucağımda, dizimin üstündə canını tapşırdılar. Necə ağlamayayım mən? Hamısını da can verəndə dillərinin altında dedilər, ana, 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 ana. Mən bunları eşitmişəm və görmüşəm bir gözümlə. Necə mən ağlamayayım? Dedim, bağışla, bilmədim. Dedim, mən ölənə qədər ağlayacaq, mən bunları görmüşəm. Neçəsinin yarasını bağlaya bilmədim, deyə bilmədim. Neçəsi baba ilə başı dizimin üstündə, əlimdə can verdi. Neçəsi duasını oxudu, şəhadətin verdi, canlarını tapışırdı. Babı deyə, yaralı çövdə qaldılar, Hüseyni yar. Hüseyni yar. Birini də deyim qoy. Da bu gecə ruhuz şad olsun. Bizim çox qeyrətli şəhid. Hamısı qeyrətlidir. Yəni hamısı bir-birindən mübariz mücahidlər olublar. Bunların qədrini bilirəm. O şəhid Tofiq eşitmişdiniz. Hə? 11 döyüş yoldaşı var. Dedim mən özüm bunu gördüm də. Can verirdi, da gəldi, gördü ki, adam da bilirdi, deyir ki, bildim də bundan 5 dəqiqə, 10 dəqiqə canını tapşıracaq, döyüş meydanın ortasında, heç nə yoxdur, heç nə yoxdur, heç nə, nə yaramız, nə ləvazımatlarımız var, heç nə bilirdi, da neçə dəqiqən qonağıdır, dedi ki, özünə dedi ki, Tofiq, bəlkə bir su içəsən, qurban olaq sənə, gətirdi su verə, dedi, mən oruc.
Sənin qanuna da qurban olum, canuna da qurban olum. Dedi, mən orucam. İstirəmə vəlfəsin qonağı bu cür. Nə mən orucam da istirəmə ağama qonaq gitam. Bu xalq gərək öz qurbanlarının qədrin bilə. Xudaya, bizə qismət eləməkinə bunları bizi unutan, unutduranlara da, unutanları da bizdən eləməkinə, ya Rəbbəl aləm. Yaranı çöldə qaldı, Hüseyni yadə saldılar, bizə şərafət aldılar. Şəhidlərə səlam ola, səlam ola. Mən o sudan verəm. Abaş vədi, abaş vədi. Yorulma, bir də səlam ola, səlam. Şəhadətin səfası var, şəhadətin. Şəhidlərə səlam ola, şəhidlərə. Bəh, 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 uca denə, səlam ol. Maşallah, maşallah. Dur ayağa, selam ola, selam ola, selam ola. Mikrofonu yakın, bayrağa gir. Baş üstü, baş üstü, baş üstü. Ola. Maşallah, maşallah. Güzel, kurbanım sana. Allah seni. Həm İmam Hüseyn ağanın yarı ənsarından, həm bizim öz şəhidlərimizin şəfaətindən kənar eləməsin. Bunu bir dənə yaxşı əzbərlə. Nə olar, hamımız əzbərlün. Mən inşallah səy eləyəcəm, elə sizin aranızda sinə vuracaq. Biraz al, gözlərimin aşığı üç, ya Hüseyn. Deyə bilərsən, gözlərimin aşığı üç. Sağərvin aşiqi üç Əkbərə xatir bizi sirab elə. Sirab bilirsən, yəni doyuzdur bizi. Əkbərə xatir bizi sirab elə. Niyə? Əkbərvin aşiqi üç Gözlərvin aşiqi üç Ya Hüseyn Gözlərvin aşiqi üç Bir də Gözlərvin Sağərvin Sağərvin Aşiqi üç Ya Hüseyn Sağərvin Sen Əkbərə xatir Bizi sirab elə Əkbərvin Aşiqi Belə Əkbərvin Aşiqi üç Ya Hüseyn Əkbərvin Bax, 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 mən deyim səsinə vur. Gözlərdün aşiqi üç, ya Hüseyn. Demə, demə, səsinə vur. Gözlərdün aşiqi üç, ya Hüseyn. Sağərdün aşiqi üç, ya Hüseyn. Əkbərə xatir bizi sirab elə. Əkbərdün aşiqi üç, ya Hüseyn.
Əkbərin aşiqiyi Gözlərin Gözlərin aşiqiyi Bir də Sağ ərvin, sağ ərvin Hüseyin, sağ ərvin Əkbərə xatir bizi sirab elə Əkbərə xatir bizi sirab elə Əkbərin aşiqiyi Hüseyin, Əkbərin Qulaq az Hüseyin, Əkbəri Allah ağama pay verib Əkbəri Allah ağama pay verib Cilvədi 14 gecəli ay verib Hüsni də Tahaya gözəl tay verib Görcəyin aşiqlər onu hay verib Gözlərin görcəyin aşiqlər onu hay verib Dilbərin aşiqiyik ya Hüseyin Gözlərin aşiqiyik Əkbərə xatir Əkbərə xatir bizi sirab elə Əkbərin aşiqiyik Əkbərin Əlvat Bur Əlvi Hüseyin Əkbəri zibba yaradıb xaliqi Əkbəri zibba yaradıb xaliqi Görsə olar Yusif onun aşiqi Şəmsu qəmər cilvəsinin şahiqi İstər hami bu qohəri laiqi Qohərin aşiqiyik ya Hüseyin Gözlərin aşiqiyik Hüseyin gözlərin Sinə vər qoymadun eşqim bağı qəmdən sola Qoymadun eşqim bağı qəmdən sola Bağladı eşqin hamını qol-qola Öpdün özün əkbər saldın yola Yusif-i Zəhra ebnə badola Yusif-i Zəhra ebnə badola Güllərin aşiqiyik ya Hüseyin Güllərin aşiqiyik ya Hüseyin Gözlərin aşiqiyik ya Hüseyin Bir də, bir də, bir də, bir də Sağ ərvin Sağ ərvin aşiqiyik Sağ ərvin aşiqiyik Əkbərə xatir Əkbərə xatir bizi sirab elə Əkbərin aşiqiyik ya Hüseyin Əkbərin Əsəllərvi Ya Hüseyin Sin övün üstə gülü xəndan yatıb Sin övün üstə gülü xəndan yatıb Axta əyaxta Əkbər qada qəltan yatıb Maşallah sinə barı Maşallah. Maşallah. Hüseyin, Hüseyin, var. Hüseyin, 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 var. Hüseyin, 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 var. Hüseyin, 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 var. Hüseyin, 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 var. Yorulma. Yağda düşüb çarpı bəla boş hərəm Cümbədvin üstünə qırmız ələmin Fərvin aşiqiyik ya Hüseyin Mənzərvin aşiqiyik ya Hüseyin Gözlərvin Bir də
Soğardın aşık yüz Soğardın Eşbere xatir Eşbere xatir Bizi sirab elə Eşberin aşık yüz Ya Hüseyin Kulak as Ya Hüseyin Ey balasın qanlı əbayə bükən Ey balasın qanlı əbayə bükən Ey sinəsin zəhrili oxlar sökən Şiələrin başinə küllər tökən Ey belini dağı əbəl fəz bükən Əfsərin aşığı yük ya Hüseyin Əkbərin aşığı Silə vur, yorulma! Hüseyin matəmi Əkbərdə ciyər dağladın Başını yaldın dizivə ağladın Başını yaldın dizivə ağladın Bilmir aman sen yarasın bağladın Ləblərinin aşığı yük ya Hüseyin Ləblərinin aşığı yük Hüseyin gözlərinin aşığı yük ya Hüseyin Sağərin Ox soğarbın axır bəndim deyə sən əkbərə xatir bizi sira belə əkbərin aşığıyıq əlvas axır bəndim deyə ya Hüseyn əkbəri Allah ağama pay verib Allah ağama pay verib cilvədən 14 gecəli ay verib Cilbədən 14 gecəli ay verib Hüsnü də tahayə gözəl tay verib Bir-bir sağ Maşallah. Maşallah. Ələtməz. Nədir? Ələtməz. O bir kitabı gitti bura. Ələtməz. Ələtməz. Maşallah. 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 Əli saxla, əli saxla, əllər və qurban olum, sinivə qurban olum. Yorğun halva mənim bu yorğun halım qurban. Əzbərlə bunu sənə qurban olaram. Üstad Rəhim, rəhmətli Münzəvinin şah şeirlərindəndir. Hər ikisi rəhmətə gedib. Səlim Məzlinzadə də bunun imzasını oxuyub, qoyub dünyasını dəyişib. Da mən kimlər, o... Təzə-təzə örgənənlər bunu oxusa nə mənası oxumasa, amma eşqimizdən oxuyuruq də. Mahi mələk mənzərə bax, surəti peyğəmbərə bax. Mahi mələk mənzərə bax, surəti peyğəmbərə bax. Tələsmə, bana mənlə vursun əni. Mahi mələk mənzərə bax, surəti peyğəmbərə bax. Qudrəti surətkərə bax, əkbərə bax, əkbərə bax. Qudrəti surətkərə bax, əkbərə bax, əkbərə bax. Mahi mələk mənzərə bax, surəti peyğəmbərə bax. Mahi mələk mənzərə bax, surəti peyğəmbərə Qudrəti! Qudrət surət gərə bax, əkbərə bax, əkbərə bax. Qudrət surət gərə bax, əkbərə bax. Mənə bax, mənə bax. Ah, mahi mələk mənzərə bax. Mahi mələk mənzərə bax, surət peyğəmbərə. Mahi mələk. Surət peyğəmbərə bax, qudrət surətkərə bax, əkbərə bax. Bəh, bəh! Qudrət surətkərə bax, ay, köydə fəqət mah budur, yerdə fəqət şah. Əlvat sınavı! Köydə fəqət
mah budur, yerdə fəqət şah budur, həqqə desən rah budur, seyri ilə Allah, seyri ilə Allah budur, sirri fədəl nah budur, bəndəyi dər şah budur, nəsli ələ Allah budur, saqiyyədür Allah budur, əllərə bax, əllərə bax, əkbərə bax. Niyə yoruldu? Ah, əllərə bax, əllərə bax, ah, əkbərə bax, mahi mələk mənsərə bax, mahi, ah, surəti peyğəmbərə bax, qudrəti surətkərə bax, de, əkbərə bax. Əbə əşbəhi peyğəmbər idi, çün ona çox bənzər idi. Yorulma, qurban olur, əl vaç! Əşbəhi peyğəmbər idi, qohərədə çohər idi, Yusifə taç o sər idi, avləm ona nökər idi, Leyliyə balo pər idi, əmməsinə Çəridi Zeynəbə bax, Nökərə bax, Əkbərə bax, Əkbərə bax, Əkbərə bax. Bir də. Əkbərə bax, Əkbərə bax, Əkbərə bax. Axır bir dənə bəndim qalıb. Əkbərə bax. Yaxşı sinə vur. Ah, əkbərə bax, əkbərə bax, əkbərə bax. Ya Allah! Cəddinin əmaməsini başa qoyub, sümmə olub, Sure-i Nur üstə gözəl, həlqəyi bismillah olub, cəddi kimin qamətinə rəşşə paran kutə olub, İbn-i Zəbih idi bu buyu, indi də Zəbihun olur. Leyliyə bax, Hacərə bax, Əkbərə bax, ay, Mahi mələk mənzərə bax, de, mahi, bax, surəti peyğəmbərə bax, qudrəti surətkərə bax, Əkbərə bax, Qudrət surət gərəmə, əkbərəmə, həddi, əkbərəmə, əkbərəmə, əkbərəmə. Yorulma, yorulma, yorulma. Can, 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 ay, ey Hüseyn, qurbanları bizdən salam olsun sizə. Ey Hüseyn, qurbanları bizdən salam olsun sizə. Cənnətim mehmanları bizdən salam olsun sizə. Cəbhənin aslanları. Ey Hüseyn qurbanları, ey Hüseyn qurbanları, bizdən salam olsun sizə. Cəbhənin aslanları. Sizə cəbhənin aslanları bizdən salam. Bir də de görüm, yorulma. Cəbhənin aslanları bizdən salamsun sizə. Siz həmən azadəsiz, meydan ecid, düz gəlmədüz. Ermənilər cənginə, mərdan ecid, düz gəlmədüz. Kərbəla eşkiləsi divan ecid, düz gəlmədüz. Dertləri, dermanları bizdən salam olsun sizə.
cəbhənin aslanları bizdən salam olsun sizə. Cəbhənin aslanları. Ey Hüseyin qurbanları, ey Hüseyin qurbanları bizdən salam olsun. Bir də, bir də. Cəbhəni, cəbhəni, cəbhəni aslanları. Bəh, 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 bəh. Maşallah, maşallah, maşallah. Ay, mərhəba əynüzdən hürriyyət libasını soymaq us. Mərhəba əynüzdən hürriyyət libasını soymaq us. Doydu sizlərdən ölüm, sizlər ölümdən doymadınız. Doydu sizlərdən ölüm, sizlər ölümdən doymadınız. İmtihan meydana verdi sənçəri boş qoymadınız. İmtihan meydana verdi sənçəri boş qoymadınız. Bağladınız peymanları bizdən salam. Bu nedir? Bu nedir? Bu nedir? Ay bizdən salam olsun sizə. Bizdən de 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 bu nedir? Bu nedir? Bu nedir? Salam olsun sizə. Aslanları bizdən salam. Sizə cənnətin mehmanları. Axır bəndimdir. Bir də deyin cənnətin. Cənnətin mehmanları. Sizə cənnətin mehmanları. Əlvi aya siz həmən azadə süt meydanə gittüz gəlmədüz. Bəh, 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 bəh. Maşallah. Ermənilər cənginə mərdanə gittüz gəlmədün. Qoyaman, aman, aman, ayaman. Kərbəla, Kərbəla eşkilədi. Kərbəla eşkiləsi divanə gittüz gəlmədün. Dətlərin dərmanları bizdən səlam. Buna bax, buna bax, buna bax. Qo belə deyə, qo belə deyə. Səlam olsun sizə, Azəri oğlanları bizdən səlam. Səlam, Azəri oğlanları bizdən səlam. İndi deyə, sizə bizdən səlam olsun sizə, bizdən səlam. Salam olsun sizə, bizdən salam olsun sizə, bizdən salam olsun sizə, bizdən, bizdən, sizə cəbhənin aslanları, bizdən, bəh, bəh, bilə, cəbhənin, sizə cənnətin mehmanları, bizdən salam, sizə cənnətin mehmanları. Bəh, bəh, maşallah. Bir dənə də bunların ağasına bir salam verə. Ey əbən fəz, ey rəisi zümreyi əhli vəfa, əbd-i salih mənsəbin Allah sənə etmiş əta. Nəhri aldın içmədün, nəhri aldın içmədün, su nəfsü və aləm fədal. Su kənarində susuz səhqa, salam olsun sənə, bizdən salam olsun sənə, bizdən salam. Ey Hüseyin, ey Hüseyin qurbanları, bizdən salam olsun. Ey Hüseyin, cəbhənin aslanları, cəbhənin aslanları. Əyləşin yerə, əyləşin yerə. Hamıza qurban olun. Cəbhənin aslanları bizdən salam olsun sizə. Cəbhənin aslanları bizdən salam. İndi bir dənə bunu deyirəm. Bizdən salam olsun sizə. Bizdən salam olsun sizə. Bizdən salam. Əlvi saxla. Hamıza qurban olun sizə. Mən bir dənə nohu oxuyacağam.
Bu günü birəmsə bir dənə bu nohəni oxuyacam, bir də təsvada oxuyacam bu nohəni. Sizə hamıza qurban olaram, hamıza qurban olaram. Sən yorğun olsun, mən səndən də yorğunam. Başvad olanlar, bilirəm yordum, elə vaxtımızda bir 6 dəqiqə, 7 dəqiqə verirəm əziz qardaşıma, dua eləsin inşallah. Bir dənə ürəyim istəyir, buna yaxşı səs verəsiz. Bax, Həzrəti Əbəlfəzdən nohə oxuyacam, eşqimdir bu nohəni, özüm çox istəyirəm bu nohəni. Neçə gündən sonra bu möminlərə xidmətində olacaq bu nohə inşallah. Ay Əbəlfəz, ay Əbəlfəz, sənə gəlməz, tay Əbəlfəz, başıvı sinəmə Allah'ım, deyərəm, lay lay Əbəlfəz. O sudan mənə bir dənə ver, Allah səni İmam Hüseyn qapısında qocatsın, Kərbəlada supaylayanlardan olasın inşallah. Bir dənə, bu cəmə bir dənə ərbəyin qismət olsun, bir ali səlavat hədiyə elə. Düz üstə bu cavanlar da mənə baxsınlar, nə olar? Bir 6 dəqiqə, 7 dəqiqə düz üstə əyləş, mənə bax, yaxşı bir dənə bunu vacir eləcəyəm. Hamıza qurban olaram sizin. Ay Əbəlfəz, ay Əbəlfəz, sənə gəlməz tay Əbəlfəz, ay Əbəlfəz, ay Əbəlfəz. Sənə gəlməz. Mənə bax, sinə bax, mənə bax, mənə bax. Ay Əbəlfəz, ay Əbəlfəz, sənə gəlməz tay Əbəlfəz, sinəmə Allahım səni mən deyərəm lay lay Əbəlfəz, deyərəm lay lay Əbəlfəz. Ay Əbəlfəz, ay Əbəlfəz, sənə gəlməz tay Əbəlfəz, ay Əbəlfəz, ay. Sənə gəlməz tay Əbəlfəz, başını sinəmə Allah'ım, deyərəm lay lay Əbəlfəz, deyərəm lay lay Əbəlfəz, ay Əbəlfəz, ay Əbəlfəz. Sənə gəlməz tay Əbəl, bir də ay başını, başını sinəmə Allah, deyərəm lay lay Əbəlfəz, deyərəm lay lay Əbəlfəz. Ürəyim dərdini billəm, gözümün qanını silləm, ürəyin dərdini billəm, gözümün qanını silləm. Səsimə səs ver Əbəlfəz, məni dindirmə sönülləm, məni dindirmə sönülləm. Ay Əbəlfəz, Əbəlfəz, sənə gəlməz tay. Bir də, bir də. Ay Əbəlfəz, Əbəlfəz, başını sinəmə Allah'ım, deyərəm lay lay Əbəlfəz, deyərəm lay Əbəlfəz. Demə məndən, de özündən, vuraram bu sə üzündən. Demə məndən, de özündən, vuraram bu sə üzündən. Qolunu yadimə sallam, öpərəm qanlı gözündən. Mənə qəm düz verib Abbas, sənə kim ox vurub Abbas, başımı sındıran əda, belimi sındırıb Abbas. Ay Əbəlfəz, sənə gəlməz tay Əbəlfəz, bir də ay Əbəlfəz, başımı sinəmə Allah'ım, başını sinəmə Allah'ım, deyərəm lay Əbəlfəz, deyərəm Əbəlfəz. Ələmim yerdə qalıbdı, səbrimi əldən alıbdı, ələmim yerdə qalıbdı, səbrimi əldən alıbdı. Dur gedək nazlı rüqəyə,
əli qoyununda qalıbdı. Bədənim neysə də oxdı, bədənim neysə də oxdı. Para məşkündə su yoxdı, dur əyəqə belə yatma. Müntəzir xeymədə çoxdu, ay əbəlfə, ay əbəlfə, sənə gəlməz tay. Başımı, başımı sinəmə Allah, deyərəm lay lay əbəlfə, deyərəm lay. Bir də deyək, ay. Sənə gəlmə. Bir də. Başımı, başımı sinəmə Allah, deyərəm lay lay əvəl fəs, deyərəm lay lay əvəl fəs, deyərəm lay. Assalamu aleykə ya Əbul Fəzl-i Ləbbas, ya Əcan Kərbələ. Ağa Həzrəti Əbəl Fəz ağanın mübarək hərəminə bir nurani səlavat. Allahümmə sallə alə Muhammedin və ali Muhammed. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا عبد الله يا حجة الله على خلقه يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند الله اشفع لنا عشق لن يا وجيها عند الله اشفع لنا إلهي پروردگارا ağladıq ya inki qəmgin olduq bu göz yaşlarını riyasız ixlasla bizdən qəbul elə İlahi dərgəhə açılan əllərimizi nam-ı sinəmizə qaytarma. İlahi günahlarımızı bağışlamamış bizi öldürmə. İlahi ölərki günədək bizim qəlbimizdən Qur'an əhl-i beyt sevgisini alma cinən. İlahi, bu Muharrəmi ömrümüzün axırıncı Muharrəmi qərar vermə. Dünyada Əhl-i Beyt əleyhimussalamların ziyarətini ıqbada şəfaətin bu cəmə nəsib elə. İlahi, şəhidlərimizə rəhmət elə.
Atalarına, analarına, ailələrinə, körpə balalarına səbrə Əyyubi kəramət elə. İlahi, qazilərimizə acil şifa mərhəmət elə. İlahi, rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Cümləmizə həlal minnətsiz ruzilər nəsib elə. İlahi, bizləri dost, düşmən, cəmiyyət xüsusilə ailə övlad yanında xəcalətli eləmə. İlahi, bizlər etiraf edirik, əli boş, üzü qara günahkar bəndələrik. Allah, bilərəkdən, bilmərəkdən etdiyimiz günahlara qələm müəffüvü çəkinən. İlahi, cəmiyyətimizi bir-birinə rəufi mehriban elə. Mərizu mərizələrimiz, dərdi bilinən bilinməyən xəstələrimizə acil şifa vercinən. İlahi, iltiması dua edənlər, evliliklə maddi sıxıntısı, mənəvi çətinliyi olanlara öz qüdrətinlə kömək ol. İlahi, övladı olmayanlara övladı salihin nəsib elə. İlahi, ağamız imami zamanın zuhurunda təcil elə. Dini İslam'a quvvət vercinən. Dinin düşmənləri islah olarlarsa, islah olmazlarsa məhvi nabud etcinən. İlahi, bizləri o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar ver. Dilimizdən bu zikirləri Lə iləhə illallah Muhammedur Resulullah Aliyyun Veliyyullah kəlmələrini alma cinən. Bismillahirrahmanirrahim. Allahumma qulli veliyyikəl Hacet ibnil Hasan Salavatükə aleyhi وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين.